Həmyerlilərimiz bu dəqiqələrdə Böyük Britaniyanın paytaxtı London şəhərində aksiya keçirirlər. Aksiya Amnesty International təşkilatının qarşısında keçirilir. Əraziyə toplaşan yüzlərlə azərbaycanlı erməni terrorizminə yox, Qarabağ Azərbaycandır. Qarabağ ədalət şüarları səsləndirir və dünya ölkələrini Azərbaycanın ərazi bütövlüyünə dəstək verməyə çağırırlar. Britaniyada yaşayan azərbaycanlı fəallar sivil əhalinin əhaliyə qarşı törədilən hərbi cinayətlə bağlı və 30 ildir davam edən Azərbaycan-Ermənistan münaqişəsi və işğalda olan torpaqlarının azad olunması ilə bağlı olan hadisələrə etirazını bildirmək üçün Ermənipərəst Amnesty International London ofisinin qarşısında toplanmışıq və öz etirazımızı bildiririk burada. Ordumuza uğurlar. Mən sənə location-ı göndərim, mən sənə baxarsan.